Salam dəyərli məsləhətçilər. Bildiyimiz kimi 12-15 sentyabr tarixində Fabrikdə yeni aksiya start götürdü. Gözəl ev. Ev məişət əşyalarına 50%-ə qədər endirim aksiyası. Bunu hardan daxil ola bilərsiniz və necə sifariş edə bilərsiniz? Bunun haqqında hazırladığım videomu sizə təqdim edəcəm. Bunun üçün mən Google browseri vasitəsilə daxil oluram fabrik.com saytinə. Şəxsi kabinetə giriş düyməsinə vururam. Və məsləhətçi kod parolunu yazıb daxil oluram məsləhətçinin şəxsi kabinetinə. Şəxsi kabinetə daxil olduqdan sonra baxın burada belə bir səbət işarəsi var. Vururam səbət işarəsinə zakaz po artiklu işarəsinin üzərinə vururam. Və daxil oluram məsləhətçinin səbətinə, sifariş səbətinə. Və bura bir dənə 9821 və yaxud da 9822 paket kodu vururam. Sonra baxın, burada sizin üçün aksiyalar bölməsi açılacaq. Aksiyalar bölməsinə vururam və aksiya распродажа, endirimlər aksiya bölməsinə vururam. Baxın, burada красивый дом. Распродажа bölməsinə vururam. Выбрать товары. Və baxın. Endirimlərdə nə istəsəm burdan seçirəm. Bütün ev əşyaları hər biri endirimdə 50% endirimlə sifariş edə bilərsiniz. Hətta idman alətləri də endirimdədir. Bıçaq, tavalar, skater, qayçı, çamadan çuxolları, dəsmallar. Bütün nə ki, Fabrikdə ev məişət əşyaları var. Hər birin 50% endirimlə buradan sifariş edə bilərsiniz. Məhsulları səbətə atdıqdan sonra davam et düyməsi ilə sifarişi təsdiqləyib məhsulları əldə etmə şansı qazanacaqsınız. Hər kəsə uğurlar arzulayıram. Uğurlu alış-verişiniz olsun.